Bəşər tarixi yaranışdan xeyirlə şərin, ağla qaranın, Hörmüzlə Əhrimənin savaşına şahid olmuşdur. Biz Azərbaycan türklərinin tarixi də bundan istisna deyil. Çağdaş tariximizin şərəf səhifəsini vərəqləyərkən, şübhəsiz ki, ən parlaq səhifələr Məhəmməd Əmin Rəsulzadə öndərliyində cümhuriyyət qurucularımıza, eləcə də 7-10 illik sonra o ənənəni yaşadan Əbülfəz Elçibəy liderliyində istiqlal mücahidlərinə aiddir. Əgər son 30 ilin milli demokratik mübarizə yoluna nəzər salsaq, istər milli liderimiz Rəsulzadə, istərsə də onun ləyaqətli əsgəri, Əbülfəz Elçibəy müəyyən etdiyi yola sadiq insanların sırasında Arif Rəhimoğlu imzası şübhəsiz ki, hər kəs tərəfindən sağı ilə qəbul edilən isimlərdəndir. Son 2-10 illikdə formalaşan gənclik üçün bəlkə də kimdir Arif Rəhimoğlu sualı da ortaya çıxa bilər. Arif Rəhimoğlu Rəhimov 1955-ci ilin qızmar bir yay günündə, avqustun 27-sində dünyaya göz açmışdır. Orta məktəbi yüksək qiymətlərlə bitirən gənc Arif, indiki Bakı Dövlət Universitetinin filologiya fakültəsinə daxil olur və məhz elə bu tarixdən sonra onun həyat və mübarizəsinin yönü qətiləşir. O dönəmin disident hərəkatının üzvü, gənc müəllimi Əbülfəz Elçibəy ilə tanışlıq artıq Arif Rəhimoğlunun yaşamında yeni səhifənin açılması idi. Universitet həyatında məhz Əbülfəz müəllimin rəhbərliyi ilə antisovet qruplarda iştirak Arif Rəhimovun ideoloji dünya görüşündə xüsusi izlər bıraxdı. Hətta əziz müəllimləri DTK zindanına düşəndə belə öz fəaliyyətlərini dayandırmadılar. Arif Rəhimov universiteti beləcə bir az keşməkeşli, bir az savaşda, amma yüksək qiymətlərlə bitirərək doğma Naxçıvana dönür. Onun Naxçıvandakı fəaliyyəti haqda əziz dostu, tanınmış alim Əli Şamil öz xatirələrində belə yazır. Universiteti bitirdikdən sonra təyinatımı Naxçıvandakı Şərq Qapısı qəzetinə verməsəydilər, bir çox tələbə yoldaşlarımız kimi Arif Rəhimoğlunu da unudacaqdım. İş elə gətirdi ki, onun da təyinatını atababa yurdu Naxçıvana verdilər. Babək rayonunun Vayxır kəndində müəllim işləsə də, Naxçıvanda yaşadığından hərdən küçədə, çayxanada görüşürdük. Elə həmin günlərdə Elm və Həyat jurnalının 1978-ci il 3-cü sayında bir daha Araz haqqında adlı bir məqalə nəşr edildi. Məqalənin altında Arif Rəhimov yazılmışdı. Səhv etmirəmsə, məqalə cəmi bir səhifə idi. Milli dəyəri və elmi inandırıcılığı ilə diqqətimi cəlb edən yazını tanıdıqlarıma, peşə yoldaşlarıma da oxumağı məsləhət gördüm. Kənd müəlliminin belə bir məqalə yazmasına, həm də Elm və Həyat kimi nüfuzlu bir jurnalda nəşr etdirməsinə şübhə ilə yanaşanlar da oldu. Mənim onunla elmi ədəbi mövzuda söhbətlərim olmasa da görüşdüyü də təbrik etdim və uğurlu yazısına görə sevindiyini bildirdi. Bir neçə yıl sonra Arif Azərbaycan Elmlər Akademiyası Nəsim adına dilçilik üstünün aspiranturasına daxil oldu. Naxçıvan Dövlət Pedagoji Universitetinə işə girdi. Ondan sonra görüşlərimizin, söhbətlərimizin sayı artdı. Mahmud Qaşqarinin Divan Lüğət-ül Türk əsərinin leksikası və Azərbaycan dili mövzusunda disertasiya yazdı. Həmin illərdə bir milli oyanış başlamışdı desəm, yəqin ki, yanlışlığa yol vermərəm. Çayxanlarda gənclərin bir çoxunun söhbət mövzusu toponim və hidronimlərin türk kökənli, danışıqda işlətdiyimiz sözlərin hansının ərəb, fars, Avropa, hansıların türk mənşəli olması idi. Belə vaxtlarda əksəriyyətimiz xalq etimologiyasına üstünlük verirdik. Arif isə dil tarixini öyrəndiyindən məsələni elmi əsaslarla, qaynaqların dili ilə izah etməyə çalışırdı. Buna görə də çox vaxt bizim mübahisə və müzakirələrimizin ən nüfuzlu hakiminə çevrilirdi. 80-ci illərin ortalarından kəskin dəyişməyə başlayan ictimai-siyasi mühitdə Arif Rəhimoğlu artıq olayların mərkəzində yer alırdı. Belə ki, həmin dönəmdə o, Naxçıvandakı ictimai-siyasi və elmi çevrələrdə artıq tanınmış simaya çevrilmişdi. Nəhayət, 80-ci illərin sonlarında Azərbaycan Xalq Cəbhəsi tarix səhnəsinə qədəm qoydu. Naxçıvanda onun ilk təməlini qoyanların başında da məhz Arif Rəhimoğlu gəlirdi. Təsadüfi deyil ki, o günlər Naxçıvan kimi kiçik bir bölgənin Xalq Cəbhəsi fəalları ilə danışıqlar aparmağa Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Girenko, Şöbə Müdürü Mixaylov, Sesiri Millətlər Sovetinin sədri Nişanov, QQB generalları,
Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Vəzirov gəlmişdi. Həmin görüşlərdə də Arif Rəhimoğlu bir ideoloq kimi onlardan yüksək biliyə malik olduğunu göstərirdi. Ölkədə milli hakimiyyət qurulduqdan sonra Arif bəy hələ də Naxçıvanda idi. Əbülfəz bəyin dəfələrlə diplomatik işə dəvət etməsinə baxmayaraq, o öz fəaliyyətini vətəndə davam etdirəcəyini bildirir. Nəhayət ideoloji işə ürəkdən bağlılığına, qurulmaqda olan müstəqil Azərbaycanın milli ideologiyasının hazırlanmasındakı xidmətlərinə görə, Əbülfəz Elçi bəy onu Azərbaycan Xalq Cəbhəsi sədrinin ideoloji işlər üzrə müavini vəzifəsində işləmək üçün Bakıya gətirir. Arif Rəhimoğlu hökumətdə yüksək vəzifə tutmuş cəbhədaşlarının bizə ideologiya gərək deyil, Sovet hökumətinin ideologiyaya dayanması məhv etdi düşüncəsinə də qarşı duraraq çıxışlarında, müzakirələrində daim milli ideologiya olmasa, müstəmləkədən yeni qurtulmuş bir milli hökuməti yaşatmaq mümkün deyil fikrini təbliğ edirdi. Milli hakimiyyət devrildikdən, Əbülfəz İlki bəy doğma kəndi Kələkiyə getməyə məcbur olduqdan sonra təzyiqlər, həbslər kütləvi hal alsa da, Arif Rəhimoğlu gecə və gündüz Azərbaycan Xalq Cəbhəsinin qərargahını boş qoymur, haqsız həbs olunduğu günə dək cəbhəçiləri radikallıqdan uzaqlaşmağa, Azərbaycan dövlətçiliyinə sadiq olmağa, daha rasional mübarizəyə çağırır. Həbsdən çıxıldıqdan sonra da qisasçılıq əhval rüyəsindən uzaq bütün fəaliyyətini Azərbaycanda dövlətçiliyin qorunmasına və möhkəmləndirilməsinə yönəldən Arif Rəhimoğlu bütün Azərbaycan birliyində geniş fəaliyyətə başlayır. Bakıda olarkən siyasi təbliğatın əsasları, sosiologiyada partiya daxili qruplaşmalar və Azərbaycan Xalq Cəbhəsi Partiyasında yurt fraksiyası kitablarını nəşr etdirən ideologiya, milli kimlik, millət, millətləşmə və başqa bu kimi anlayışlarla bağlı araşdırmalar aparmağa çalışan Arif Rəhimoğlu 2000-ci illərin əvvəllərində sağlıq durumu ilə bağlı mühacirətə getmək məcburiyyətində qalır. Artıq Arif Rəhimoğlunun mühacirət həyatında xüsusilə sağlıq durumu ilə bağlı bütün eniş yoxuşları arxada qalmışdır. Xoşbəxtlikdən görkəmli alimimizin elə mühacirətdə də çox dəyərli kitabları işıq üzü görmüşdür. Elçi bəyçi düşüncə sistemi, sosiologiyada partiya daxili qruplaşmalar, Azərbaycan türkçəsi ədəbi dilində bütövləşmə və düzgün yazı qaydaları, bütövlük qibləsinin Elçi bəy yolu, azı kitablar Arif bəyin son illər dilçiliyimiz və milli ideologiyamıza bəxş etdiyi əvəzsiz əsərlərdir və yəqin ki, hələ neçə əsərləri də bizi gözləyir. Arif Rəhimoğlu İsveçdə yaşadığı son 15 il ərzində zaman-zaman sağlıq durumunda problemlər yaransa da belə, diaspora fəaliyyətindən də kənarda qalmadı. Belə ki, yaşadığı Göteborg şəhərində Azərbaycan evini təsis etməklə illərdir soyuq Avropada Azərbaycanın isti nəfəsini yaşatmaqdadır. Onun İsveç-Azərbaycan Federasiyasındakı fəaliyyətləri də qürbətdəki soydaşlarımıza örnək sayıla bilər. Məhz Arif Rəhimoğlunun ideya müəllifliyi ilə hal-hazırda İsveçdə Azərbaycan adına çalışan dərnəklərin sayı və fəaliyyəti hər gün genişlənməkdədir. Bu əzimkarlığın sonucudur ki, hazırda İsveçdəki diasporamız dünyanın ayrı-ayrı ölkələrində mühacirət həyatı yaşayan soydaşlarımız üçün nümunə sayılacaq fəaliyyətlər ortaya qoymaqdadır. Arif bəyin son günlər təsis edilən Milli Hərəkatçılar Birliyinin təsisçiləri sırasında olması isə Əbülfəz Elçi bəydən sonra Milli Demokratik Camiyədə hiss edilən boşluqların yaxın gələcəkdə aradan qaldırılması müjdəsini də verir. Elə Arif bəyə can sağlığı diləyir, vətən yolundakı çalışmalarında uğurlar diləyirik. Yubiley, 65 yaşınız Azərbaycanımıza qutlu olsun, əziz Arif bəy.